3 rejim var. Normal, Sport, Sport Plus burada və şəssinin, mühərrikin, sürət qutusunun köklənmələrini yoxlayırıq burada. Və hazırda mühərrikdən demək istəyirəm, 3 litr apozit mühərrikdir. 450 at gücü, 530 Newtonmetr fırlanmanı hasil edir. Siz eşidirsiniz bu haygırtısını bu mühərrikin. Bəli, əgər Porsche 911 sürürsənsə, sən bu haygırtını simfoniyadan artıq sevməlisən. Sən sanki avtomobillə oyun oynayırsan trekdə. Yalnız budur Porsche həzzi. Porsche'nin ümumiyyətlə avtomobilin sürücüsünə həzz vermək üçün mistik bir bacarığı var. Və bu bacarığı Porsche'dən uzun illərdir heç kim bu birinciliyi ala bilmir.